Türkiyə gəmlərinin qorunmasında Aksungur kimi pualardan istifadə edilə bilər. Axaraz xəbər verir ki, bu sözləri Türkiyəli ekspert Yusif Albarda bir neçə gün əvvəl Nigeriya sahillərində hücuma məruz qalan Türk gəmisi ilə bağlı açıqlamasında deyib. Stat. Belə məqamlarda dövlətlərin təkbaşına problemi həll etməsi mümkünsüzdür. Əvvəla, Atlantik okeanı olduqca böyük sahədir. Döyüş gəmiləri ilə öhdəsindən gəlmək çox çətindir. Afrika sahillərində hər hansı tədbir görmək isə ümumiyyətlə mümkünsüzdür. Təhlükəsizlik tədbirləri bu formalarda ola bilər. Birincisi, xəbərdarlıqlara əməl edirsiniz. İkincisi, özəl təhlükəsizlik şirkətlərinin əməkdaşlarını gəmilərə yerləşdirirsiniz. Üçüncüsü, 48 saat havada qala bilən Aksungur kimi pualardan istifadə edilə bilər. Dördüncüsü isə amfibiya tipi təyyarə ilə qorumaq mümkün ola bilər, deyə ekspert bildirib. Statın sonu. Qeyd edək ki, 23 yanvarda Nigeriya sahillərində üzən Türkiyənin Boden dənizçiliyi şirkətinə məxsus Mozart adlı gəmiyə dəniz quldurları tərəfindən hücum edilib. Hücum nəticəsində 19 nəfər gəmi heyəti üzvündən 15-i girov götürülüb, ikinci mühəndis Fərman Əlioğlu İsmailov öldürülüb, 3 nəfər gəmi ilə birgə azad edilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.